Olar elə. Bırakılmadı, bırakılmadı, gəlməyir. Bir dəqiqə taxın bunu. Sən mənim yanıma keçmədə keçirsən, mənlə problem yaşayırsan həmişə də. İtəliyirsən qızım. Kim? Deməsəm yaxşıdır yəni. Aşağıdan əsəsə. Bir təmin olunmadı, vəsadət təmin olunmadı. Niyə təmin eləmədilər? Səbəb nəyi göstərdilər? Niyə Elçin Sadıqova eyni səbəbi eləmədilər? Bu qədər müşavirədən sonra, bu qədər məhkəmə prosesindən sonra bu qərara gəldi. 5 dəqiqə də deyə bilərdi. Hörmətli jurnalist, bu ölkədə ona cavab verə biləcək axırıncı insan mən olaram. Çünki onu soruşmaq lazımdır məhkəmə heyətindən. Bugünkü prosesdə məhkəmə. Ədalətin proqnozlaşdıra bilən olmasına dair prezidentin 2019-cu il tarixində fərmanı və sərəncamı var. Eyni statusda olan şəxslərə fərqli yanaşmalar, əlbəttə ki, nonsensdir. Ağı bəy, biz eşitdik ki, ona yeni bir maddə də əlavə ediblər, nüfuzdan istifadə eləmə. Bu nə ilə bağlıdır? Əvəz bəy qeyd elədi ki, bugün saat 10-da məhkəmə adından onu saxlandığı təhsilxanadan gətiriblər və ona bugün bir episod üzrə əlavə, yəni nüfuz alıverir. 312-ci maddə əlavə olundu. 312-T1. Və bununla bağlı da, yəni detallı şəkildə düzdür, mən qeyd edə bilmərəm. Amma sadəcə Əvəz bəy ona verilən ittihamların hamısını rədd edib bir mənalı şəkildə. Harada saxlanılır Əvəz Zeynallı? Əvvəlki yerində. Əvvəlki yerində. Bugün çıxış elədi iclasda. Ona qarşı həmin 312. Yeni ittiham irəli sürüldü və əvvəlki ittihamla nisbətdə bir dənə maddə əlavə olundu və o maddə nüfuz alverindən bağlıdır. Ağabey, apellyasiya şikayəti verəcəksiniz? Bəli, əlbəttə ki. Nə zaman təyin oluna bilər? Ümid edirəm, sabah apellyasiya şikayəti verəcəyik. Yəni, bir gün vaxt alar. Əvəz bəy özü necə hiss eləyir? Sağlığı hansı durumdadır? Əvəz bəy onu tanıyanların hamısına, ona dəstəyə görə təşəkkür elədi. Və qeyd etdi ki, o Azərbaycanda çox nadir insanlardan biridir ki, öz beyninin zəhməti hesabına, beyin gücü hesabına gəlir əldə eləyir. Və həqiqətən belə bir insanın həbsdə qalması şəxsən vəkilliyi qoyaq kənara, vətəndaş kimi məndə də məyusluq yaradır. Yəni, onun heç bir ictimai təhlükəliliyi yoxdur. Həbs seçilməsi üçün heç bir prosedur əsas, heç bir prosedur əsas yoxdur. Və ona görə də spontan olaraq tutalım ki, belə şəxslər barəsində qəti imkan tədbirin seçilməsi əlbəttə ki, bir vətəndaş olaraq məndə narahat edir. Hamısı şərbə öhdəndir. Aqil bəy, lütfən, Elçin Sadıqlının, Əvəz Zeynallının üzünə durması da belə deyək ki, doğru bir misaldır mı? Onun əleyhinə ifadə verib mi? Bu, elə suallarla bağlı gələcəkdə, bilmirəm, hər hansı bir suallar verməyək, çünki ən azından vaxtımız getməsin. Əvəz Zeynallı çıxışında nə dedi? Əvəz Zeynallı çıxışında sadəcə azadlıq istədi və qeyd etdi ki, yəni mən bu ölkədə belə deyim də, jurnalistikanın formalaşmasında, demokratik pluralizminin formalaşmasında, fərqli fikirlərin formalaşmasında, heç kis bir şey. Özünü günahkar bilmir. Qətiyyən. Bəs müşavirədən sonra hakimlər bu qərarı nə ilə əsaslandırdılar? Xanım, o tip məsələlərdə qərar əsaslandırılmır, sadəcə nəticə hissəsi oxunur. Biz qərarın əsaslandırılmasını sonra görəcəyik. Amma mən sizə 100% əmin edirəm ki, orada bir əsaslandırmadan söhbət gedə bilməz. Burada ciddi pozuntu var. Yəni, bugün sabah tutalım, getdi Avropa Məhkəməsi, yəni 100% pozuntu alacaq. Orada şəxsin ittiham olunduğu maddənin ağırlığı falan heç bir şey lazım deyil. Orada konkret bu məcburiyyət tədbiri, müstəsna məcburiyyət tədbiridir, ən sərt məcburiyyət tədbiridir və ən müstəsna hallarda, hansı ki şəxsin azadlıqda olması cəmiyyətdə açıq-açıq ikrah hissi oyadarsa. Amma biz əksini görürük. Əvəz bəyin həbsi cəmiyyətdə ikrah hissi oyadır. Maddə elə maddəliyində qaldı, yoxsa dəyişdilər? Yox, bir maddə əlavə olunub sadəcə. Əvvəlki saxlanılırdı. Əvvəlki saxlanılırdı. 313.3 və digəri?
Yəni 312-1, yəni vəzifəli şəxsin qərarlarına təsir etmə. Problemlər olduğunu bildirmişdi. Gözünlə bağlı ciddi problemlər var, səhhətinlə də bağlı problemlər var, bəli. Yəni bir maşından götürülmüş sənədlərdən də bu həkim diaqnostika sənədlərindən də göründüyü kimi, yəni bir neçə gün öncə bilmirəm, yəni həm göz müayinəsi olunub, həm də ki onkologiya mərkəzində diaqnostika sənədləri olub. Bilmirəm o nə ilə bağlı, ailəsi daha yaxşı bilir. Saxlanma şəraitinə bağlı şikayəti var, saxlanma şəraiti ilə. Yox, saxlama şəraiti ilə bağlı qəti şikayəti yoxdur. Hətta o qədər təriflədi ki, oranı mənə istirahət yeri kimi gəldi. Və de, evdə sadəcə dedi ki, evdən yemək gətirməyə ehtiyac yoxdur. Yemək də yüksək səviyyədədir. Ofisindən hansı sənədlər götürülüb? Onu bilmirik, xanım hələ. Yəni çünki mən götürmədə iştirak eləməmişəm. Ailəsi ilə görüşün niyə icazə verir? Ailəsinlə görüşüb, qızından bir dəfə görüşüb. Məlahət xanımla görüşə bilir, yoldaşı ilə. Telefon danışıqlarında və eyni zamanda ailəsinlə görüşdə məhdudiyyətlər var. İstinaqın bu yöndə hüququ var, düzdür. Amma ki, o nə əsaslandırmalıdır, hansı əsasa görə. Yəni biz o qərarla tanış deyilik, yəqin ki, o qərarla yaxın günlərdə tanış olacaq və bugün bizim də ailəsinlə, ünsiyyətlə, telefonla bağlı məsələdə məhdudiyyət qoyduq. Çox sağ olun, təşəkkür edirəm. Nə gözləyirsiniz məhkəmənin gedişindən? Axırı nə ola bilər? Apellyasiya məhkəməsi əgər bu gün təmin olunmadsa, sizcə apellyasiya məhkəməsi təmin olunacaqmı? Xanım, onu deyəmərəm, sadəcə mən onun azadlığını istəyirəm. Azad çəkinə hakim olmasını istəyirəm. Prosedur qaydasını yerinə yetirirsiniz sadəcə. Mən sadəcə yəni ümidlə yaşayan insanlarıq biz. Yəni siz necə arzu ilə yaşayan insanlar. Əgər bəy, bu gün bu saatlara qədər hakimiyyət yönümlü saytlar artıq məlumat yaydılar ki, Əvəz Zeynalı azadlığa buraxılıb. Məhkəmə bitməmiş. Yox, mənim xəbərim yox idi. Mən çünki 3-4 saat ərzində istintaqdaydım və bunu mən indi eşitdim sizdən. Yekunlaşdıqsa düşək, çünki aşağıda verində bir an oturaqlayaq. Ay qız, görürsən, hara dingil deyirsən. Məhkəməsinin qarşısında. Həmişə gəlib yanıma düşüb problem yaradırsan. Prosesdə Əvəz Zeynalı 312 nöqtə bir nöqtədə